Damla Neşriyatı, 3. Sınıf Azərbaycan Dili Yarpaq Test Kitabı, Səhifə 6, Sual 1. Bu sualımız qalın və incə saitlər bölməsinə aiddir. Verilmiş sözlərdən hansında qalın saiti incə saitlə əvəz etsək yeni söz alınar? Biz əvvəlcə incə saitləri aşağıda qeyd edək. Ə, E, İ, Ö, Ü. İndi isə bir-bir bəndlərdə verilən sözlərə baxaq. A bəndində qaş sözü verilib. Qaş sözündə A-nın yerinə aşağıdakı hər hansı bir incə saiti yazsaq, yeni söz yaranmaz. Ona görə A bəndi doğru deyil. B bəndində dağ sözü verilib. Dağ sözündə də A-nın yerinə aşağıdakı incə saitlərdən hər hansı birini yazsaq, yenə də yeni mənalı bir söz yaranmaz. C bəndi dam sözü verilib. Dam yəni evin damı mənasında işlənilən bir sözdür. Biz burada A-nın yerinə əgər, məsələn, ə yazsaq, bu zaman yeni söz yaranar. Bu dəm sözü olar. Dəm yəni çayı dəmləmək, çayı dəmə qoymaq bu anlamda işlədilən bir sözdür və yeni mənası olan bir sözdür. Ona görə də doğru cavab C bəndi. Damla Neşriyatı, 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı, səhifə 6, sual 2. Bu sualımız qalın və incə saitlər bölməsinə aiddir. İncə saitlərin əlifba sırasına görə düzgün ardıcıllığı hansı bənddə verilmişdir? İncə saitlər içərisində əlifba sırasında daha öndə olan E hərfidir. E hərfi əlifba sırasının 6-cı yerindədir. Deməli, ilk hərfimiz E-dir. Sonra Ə hərfi E-nin ardınca gəlir, 7-ci sıradadır. Daha sonra İ hərfi gəlir. İ hərfi əlifbanın 14-cü sırasındadır. Sonra Ö hərfi gəlir. Ö hərfi 22-ci sıradadır. Və nəhayət Ü hərfi gəlir. Ü hərfi 29-cu sıradadır. Deməli, ardıcıllıq E, Ə, İ, Ö, Ü şəklində olmalıdır. İndi rənglərə görə doğru rəng ardıcıllığının verildiyi bəndi doğru cavab kimi götürməliyik. Birinci E hərfi gəlirsə, E hərfi qırmızı rəngli şarın içərisindəsə, deməli qırmızı şar birinci yerdə olmalıdır. A bəndində birinci yerdə sarı şar gəlir, deməli uyğunluq pozulub, amma həm B, həm də C bəndində uyğunluq gözlənilib. Sonra ikinci hərfimiz Ə hərfidir. Ə hərfi sarı rəngli şarın içərisindədir, yenə də həm B, həm də C bəndində uyğunluq gözlənilib. Sonra İ hərfi gəlir. İ hərfi mavi rəngli şarın içərisindədir. Hər iki bənddə uyğunluq gözlənilib. Sonra Ö hərfi gəlir. Ö hərfi yaşıl rəngli şarın içərisindədir. B bəndində uyğunluğun pozulduğunu görürük. Çünki bənövşəyə rəngli şar gəlir. Amma C bəndində uyğunluq gözlənilib. Yaşıl şar gəlir. Və sonuncu hərfimiz Ü hərfidir. Ü hərfi çəhrayı rəngli şarın içərisindədir. Deməli, doğru ardıcıllıq C bəndindədir. Ona görə də doğru cavab C bəndi. Damla Neşriyatı, 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı, səhifə 6, sual 3. Bu sualımız qalın və incə saitlər bölməsinə aiddir. Sual işarələrinin yerlərinə uyğun olaraq hansı bənddəki sözlər yazılmalıdır? Bizə 9, 5 və 4 rəqəmləri verilib. Biz bilirik ki, 9 saitimiz vardır. Deməli, birinci sualın yerinə sait sözü yazılmalıdır. Bu 9 saitdən 5-i incədir, 4-ü qalındır. Deməli, 5 incə, 4 qalın saitimiz vardır. İndi isə biz əvvəlcə bütün saitləri qeyd edək. A, E, Ə, İ, I, Ö, O, Ü, U. Bu bizim saitlərimizdir. İndi isə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. İndi isə bu saitlər içərisində əvvəlcə incə olanları yazaq. İncə olanlar E, Ə, İ, Ö, Ü. 5 saitimiz incədir. İndi isə qalınları yazaq. A, I, O, U. Deməli, biz həm bütün saitləri yazdıq, həm də bütün saitlər içərisində incə olan 5 saiti E, Ə, İ, Ö, Ü-nü qeyd etdik, həm də qalın olanları A, I, O, U-nu qeyd etdik. Və uyğun olaraq hər bir rəqəmin aşağısında uyğun sözü yazdıq. Deməli, sait, incə və qalın sözləri yazılmalıdır. A bəndində doğruluq gözlənilməyi, B bəndində sait, incə, qalın sözləri ardıcıl olaraq yazılıb. Bu doğrudur. C bəndində isə sait sözündə uyğunluq gözlənilsə də qalın və incə sözlərinin yeri doğru verilməmişdir. Ona görə də bu da doğru deyil. Doğru cavab B bəndi. Damla Neşriyatı, 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı, səhifə 6, sual 4. Bu sualımız qalın və incə saitlər bölməsinə aiddir. Neçənci misrada yalnız incə saitli sözlər işlənmişdir?
Şehir parçasına dikkat edek. Bir milletik, iki dövlet. Eyni arzu, eyni niyet. Her ikisi cumhuriyet, Azerbaycan, Türkiye. İndi isə şiirimizin hər bir misrasında verilən sözlərə, sözlərin tərkibindəki saitlərə diqqət edək. Birinci misramız bir millətik, iki dövlət. Bu misrada işlənilən bütün sözlərin tərkibindəki saitlər incə saitlərdir. Bir sözünün tərkibində i var, incədir. Millətik sözündə i, ə, i var, incədir. İki sözündə i var, incədir və dövlət sözündə ö və ə hərfləri var, onlar da incədir. Yəni birinci misrada bütün saitlər incədir. İkinci misraya baxaq. Eyni arzu, eyni niyyət. Eyni sözündə bəli, hər iki sait incədir, amma arzu sözündə a və u saitləri qalın saitlərdir. Ona görə də uyğunluq pozulub. Yəni ikinci misra doğru deyil. Üçüncü misraya baxaq. Hər ikisi cümhuriyyət. Hər sözündə və ikisi sözündə işlənilən bütün saitlər incə olduğu halda cümhuriyyət sözündəki u hərfi qalın saitdir. Ona görə üçüncü misrada tələbi ödəmir. Dördüncü misraya baxaq. Azərbaycan, Türkiyə. Burada elə ilk sözümüz olan Azərbaycan sözündə birinci hərfimiz qalın saitdir. Ona görə də bu misrada tələbi ödəmir. Yalnız incə saitlərinin işləndiyi sözlər birinci misrada olduğuna görə doğru cavab A bəndi birinci. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı səhifə 6 sual 5. Bu sualımız qalın və incə saitlər bölməsinə aiddir. Hansı sözdə uzanan qalın sait işlənmişdir? Birinci sözümüz nərə sözüdür. Nərə sözündə ümumiyyətlə qalın sait yoxdur. Amma yenə də biz bu sözün tələffüzünü qeyd edək. Nə rə. Burada əl saiti uzanır, əl saiti isə incə saitdir. Bizdən soruşulan isə qalın saitin uzandığı sözdür. Ona görə A bəndi doğru deyil. B bəndində şəfalı söz verilib. Şəfalı sözünün tələffüsünü yazaq. Şəfalı, şəfalı. Deməli, burada A uzanır, A qalın saitdir. Ona görə də bu doğrudur. C bəndində qələm sözü verilib. Qələm sözünün tələffüsündə heç nə dəyişmir. Necə yazılırsa elə də tələffüs olunur. Ona görə də C bəndi doğru deyil. Həm də qələm sözündə qalın sait yoxdur. Deməli, qalın saitin uzandığı söz B bəndindədir. Bu şəfalı sözüdür. Ona görə doğru cavab B bəndi. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı səhifə 6 sual 6. Bu sualımız qalın və incə saitlər mövzusuna aiddir. Hansı şəklin adı həm qalın, həm də incə saitlərdən ibarət üç hecalı sözdür? Birinci şəklimiz canavar şəklidir. Ona görə də şəklin adını qeyd edək. Canavar. Canavar sözü üç hecalı sözdür, amma sözün tərkibində yalnız qalın saitlər vardır. Ona görə A bəndi doğru deyil. Bizə üç hecalı, tərkibində həm incə, həm qalın saitlər olan söz lazımdır. B bəndində tutuquşu şəkli verilib. Qeyd edək. Tutuquşu. Tutuquşu sözü 4 hecalı sözdür. Yəni həm hecaya görə şərtə uyğun gəlmir, həm də tərkibində yalnız qalın saitlər vardır. Ona görə B bəndi də doğru deyil. C bəndində kenguru şəkli verilib. Kenguru. Kenguru sözü 3 hecalı sözdür. Kenguru şəklində hecalara ayrılır. E incə saitdir. U isə qalın saitdir. Ona görə də C bəndindəki şəkil və daha doğrusu şəklin adı şərtə uyğundur. Həm üç hecalıdır, həm qalın və incə saitlərdən ibarətdir. Ona görə doğru cavab C bəndi. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı səhifə 7 sual 7. Bu sualımız qalın və incə saitlər mövzusuna aiddir. 7-9-cu sualları mətnə əsasən cavablandırın. Elm adamlarının dediyinə görə, günəş və planetlər kainatdakı çox geniş bir qaz və toz buludunun içində meydana gəlib. Günəş əslində orta ölçüdə olan ulduzdur. Gecə səmada gördüyünüz ulduzların çoxu günəşdən daha böyük və parlaqdır. Sadəcə çox uzaqda olduqları üçün kiçik görünür. İndi sualımıza nəzər salaq. Mətindən hansı məlumatları əldə edirik? A bəndi. Günəşin planet olduğu. Bu doğru deyil. Çünki mətində belə bir cümlə vardır ki, günəş əslində orta ölçüdə olan ulduzdur. Yəni günəş planet deyil.
Beybendi Güneşten de büyük ulduzların olduğu bu doğru məlumatdır. Çünkü gece semada gördüğünüz ulduzların çoxu Güneşten daha büyük ve parlaqdır. Böyle bir məlumat metinde vardır. Ona göre Beybendi doğrudur. Cebendi planetlerin Güneşten parlaq olduğu bu yanlıştır. Metinde planetler değil, ulduzların Güneşten daha parlaq olduğu deyilir. Ona göre doğru cevap Beybendi. Damla Neşriyatı, 3-cü sinif Azərbaycan dili, Yarpaq test kitabı, səhifə 7, sual 8. Bu sualımız qalın və incə saytlar mövzusuna aiddir. 7-9-cu sualları mətnə əsasən cavablandırın. Sualımıza nəzər salaq. Mətnə əsasən günəş haqqında doğru məlumatı müəyyən edin. Doğru məlumatı müəyyən etmək üçün əvvəlcə biz mətni oxumalıyıq. Elm adamlarının dediyinə görə, günəş və planetlər kainatdakı çox geniş bir qaz və toz buludunun içində meydana gəlib. Günəş əslində orta ölçüdə olan ulduzdur. Gecə səmada gördüyünüz ulduzların çoxu günəşdən daha böyük və parlaqdır. Sadəcə çox uzaqda olduqları üçün kiçik görünür. İndi isə bəndlərə nəzər salaq. A bəndi ən böyük ulduzdur. Xeyr, günəş ən böyük ulduz deyil. Çünki mətində belə bir cümlə vardır ki, gecə səmada gördüyünüz ulduzların çoxu günəşdən daha böyük və parlaqdır. Ona görə A bəndi doğru deyil. B bəndi yerə ən yaxın ulduzdur. Bəli, bu doğrudur. Çünki mətində deyilir ki, gecə səmada gördüyünüz ulduzların çoxu günəşdən daha böyük və parlaqdır. Sadəcə çox uzaqda olduqları üçün kiçik görünürlər. Deməli, digər ulduzlar çox uzaqdadır, kiçik görünürlər. Günəş ona görə böyük görünür ki, o yerə daha yaxındır. C bəndi ən parlaq ulduzdur. Bu da doğru deyil. Çünki qeyd etdiyimiz cümlədə qeyd olunur ki, deyilir ki, günəşdən də böyük və parlaq ulduzlar vardır. Ona görə C bəndi də doğru deyil. Günəş haqqında doğru məlumat B bəndindədir. Yerə ən yaxın ulduzdur. Deməli, doğru cavab B bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili, Yarpaq test kitabı, səhifə 7, sual 9. Bu sualımız qalın və incə saytlar mövzusuna aiddir. 7-9-cu sualları mətnə əsasən cavablandırın. Mətnimizə nəzər salaq. Elm adamlarının dediyinə görə, günəş və planetlər kainatdakı çox geniş bir qaz və toz buludunun içində meydana gəlib. Günəş əslində orta ölçüdə olan ulduzdur. Gecə səmada gördüyünüz ulduzların çoxu günəşdən daha böyük və parlaqdır. Sadəcə çox uzaqda olduqları üçün kiçik görünür. İndi sualımıza nəzər salaq. Ulduzlar nə üçün günəşdən kiçik görünür? Ulduzlar ona görə günəşdən kiçik görünür ki, uzaqdadırlar. Yəni onlar uzaqda olduqlarına görə böyük olmaqlarına baxmayaraq günəşdən kiçik görünürlər. İndi doğru cavabı bəndlərdə axtaraq. A bəndi qaz və toz buludunun içində yarandığı üçün. Bu doğru deyil. B bəndi çox uzaqda olduqları üçün. Bəli, bu doğrudur. Ulduzlar çox uzaqdadırlar. Ona görə də günəşdən kiçik görünürlər. C bəndi gecə qaranlıqda göründükləri üçün. Xeyr, bu da doğru deyil. Doğru cavab B bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili, Yarpaq test kitabı, səhifə 7, sual 10. Bu sualımız açıq tipli tapşırıqdır. Qalın və incə saatlər bölməsinə aiddir. Düzgün məlumatları işarələyin. Məlumatlarımıza nəzər salaq. Hecalar yalnız incə saatlərin köməyi ilə yaranır. Bu yanlış məlumatdır. Hecalar saatlərin köməyi ilə yaranır. Yəni həm incə, həm də qalın saatlərin. Bu doğru məlumat olmadığına görə heç bir işarə qoymuruq. İndi ikinci məlumatımıza nəzər salaq. İkinci məlumatımızda deyilir ki, tələffüz zamanı dilin vəziyyətinə görə samitlərin bəzisi qalın, bəzisi incə olur. Bu da yanlışdır. Çünki samitlər qalın və incə olmur. Saitlər qalın və incə olur. Samitlər isə cingiltili və kar olur. Bu məlumat da yanlış olduğuna görə heç bir işarə qoymuruq. Üçüncü məlumatımıza baxaq. E, ə, i, ö, ü incə saitlərdir. Bəli, bu doğrudur. Sadalanan saitlər incə saitlərdir. İncə saitlərin sayı 5-dir. Qalın saitlərin sayı 4-dür. Bu doğru məlumat olduğuna görə buraya işarə qoyuruq. Eyni sözün tərkibində həm qalın, həm də incə saat iştirak edə bilməz. Xeyr, bu yanlışdır. Eyni sözün tərkibində həm qalın, həm də incə saat işlənə bilər. Məsələn, kitab. Kitab sözü, kitab sözündə i hərfi incə saatdir, a hərfi qalın saatdir. Ona görə bu səhv məlumatdır. Və sonuncu məlumatımız qalın saitlər 4 ədəddir. Bəli, bu doğrudur. Qalın saitlər A, I, O, U 4 ədəddir. Ona görə də buraya da işarə qoyuruq. Deməli, verilən məlumatlardan yalnız ikisi doğrudur. E, ə, i, ö, ü incə saitlərdir və qalın saitlərin sayı 4-dür.
Damla Neşriyatı, 3. Sınıf Azerbaycan Dili Yarpak Test Kitabı, Sayfa 7, Sual 11. Bu sualımız qalın ve ince saatler bölmesine ait olan açık tipli tapşırıqdır. Yalnız qalın saatli sözler verilmiş xanaları seçin. Birinci sözümüz nəğmə sözüdür. Nəğmə sözündə yalnız incə saitlər işlənib. İkinci sözümüz yarpaq sözüdür. Yarpaq sözündə yalnız qalın saitli saitlər işlənib. Hər iki sait A'dır və A qalın saitdir. Ona görə bu sözü seçirik. Nailiyyət sözündə həm incə, həm də qalın saitlər işlənib. Məsələn, A qalın saitdir, İ və Ə incə saitdir. Sonra meşəlik sözü. Meşəlik sözü yalnız incə saitlərdən ibarətdir. E, ə, i saitləri. Gerçək sözü də yalnız incə saitlərdən ibarətdir. E və i, ə incə saitlərdir. Və xırman sözü. Xırman sözü yalnız qalın saitlərdən ibarətdir. Həm ı, həm də a qalın saitlərdir. Deməli, bunu da seçirik. Deməli, verilən sözlər içərisində yalnız qalın saitlərdən ibarət olanlar yarpaq və xırman sözləridir. Ona görə də biz bu sözlərin qarşısındakı boşluğa müvafiq işarə qoyduq. Damla Neşriyatı, 3. Sınıf Azərbaycan Dili Yarpaq Test Kitabı, Sayfa 7, Sual 12. Bu sualımız qalın ve incə saitlər mövzusuna aid olan açıq tipli tapşırıqdır. Uyğunluğu müəyyən edib yazın. Deməli, bizə 3 məlumat verilib və məlumatlara uyğun olaraq sözlər göstərilib. Biz hansı məlumatın hansı sözə aid olduğunu müəyyən etməliyik. Birinci məlumatımız bütün saitlər incədir. Sözlərimizə nəzər salaq. Nümayiş sözündə həm incə, həm qalın saitlər vardır. B bəndində verilmiş dəvə quşu sözündə də həm incə, həm qalın saitlər vardır. Amma çilingər sözündəki bütün saitlər incədir. Ona görə də birinci məlumata C bəndindəki söz uyğun gəlir. Buraya C yazırıq. Birin qarşısındakı boşluğa. İkinci məlumatımıza nəzər salaq. Saitlərdən biri qalın, ikisi incədir. Yenidən sözlərimizdə, məsələn, C bəndindəki sözü silək, artıq onu qeyd etdik. A bəndində nümayiş sözü vardır. Nümayiş sözündə 2 incə, 1 qalın sait vardır. Bu uyğun gəlir və biz ikinci məlumatımızda da 1 qalın, 2 incə sait yazılıb. Deməli, bu doğrudur. B bəndində isə 2 incə, 2 qalın sait vardır. Ona görə də 2-yə A bəndi uyğun gəlir. Üçüncü məlumatımıza baxaq, 2 qalın, 2 incə sait işlənmişdir. Biz A və C bəndindəki sözləri qeyd etmişik. Yalnız B bəndi qalıb. B bəndindəki sözün 3-cü məlumata uyğun gəlib gəlmədiyini yoxlayaq. 2-ci 2 qalın sait vardır və 3-cü məlumatımız da belədir ki, sözdə 2 qalın 2-ci sait işlənməlidir. Deməli, 3-cü məlumata da B bəndindəki söz uyğun gəlir. Biz hər bir məlumata uyğun olaraq şərti ödəyən sözü ədədlərin qarşısına qeyd etdik. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.